İndi de deyirlər heç nə, bütün gün oturmuşsan bekarçılıqda, oturmuşsan TikTok'da pul kazanırsın. Fərdin, nə qədər kazanırsın TikTok'da? Mən olur ki, heç vabşə girmirəm, olur ki, heç nə kazanmıram, olur ki, 3000 dolar kazandığım olur. Həftəyə. Günə. Günə 3000 dolar kazanmışsan. Bu günəcən ən çox kazandığın həftə neçə min dolar olub? Ay deyimdə, ilk gəldiyim ay 35-36 min dolar. Neçə min? 35-36 min dolar. 36 min dolar kazandın ondan. Çıxartdın da o pulu. Çıxartdım da, xərclədim də, dağıtdım hamısını. Dağıtdın da hamısını. Çünki halal xoşun olsun. O pul, yəni özümə xərcləmədim. Bilirəm. Özümə xərcləsin. Bir dəqiqə, orada belə bir şey yoxdur ki, qazanım kiməsə, bu ürəyimizdən gəldi. Mən pul qazanmağı sevən adamam. Mən bunu əvvəl görürsünüz, TikTokda pul qazanma söhbəti yox idi. Azart yapıldı, mən oraya girmirdim. İndi qazanmaq var, azart var, oyunlar var, girirəm. Mən çünki nə yolla olur olsun, pul qazanmağı sevən adamam. Maladiyyət. Mən bunu etiraf edirəm, mən sevirəm, mən daşdan çörək çıxardan insanam yəni mən. Mən kişi kimi bir şeyəm, mən harada pul gördümsə, mən ora qaçacaq. Pulu sevgimdən deyil, qazanmağı sevirəm çünki, başa düşdünüz. Onu da... Belə ki, sən giyinməyi də xoşlayırsın. Giyinməyi də sevirəm, bəli de. Onu gördü səni almaq üçün, o adam gerib bir depozitində bir yarım milyonu olsun. O gün TikTok'un pulundan girib Prada'dan 6000 dolları özümə alış-veriş edib, çıxmışam, fikirləşmişəm TikTok'un pulu.